Böhkən yığan mütləq cərimə olunmalıdır. Yiyəcəyəm, nübar eləyəcəm. Bunu mənə cərimə eləyəcəklər. Böhkən yığan mütləq cərimə olunmalıdır. Hüquqi şəxslər 2000 manat, sıravi insanlar 600 manat. Bir neçə gün öncə rayonlardan birində yol kənarında təbii şəkildə bitən böyürtkənləri toplayan qadınların cərimələndiyi barədə məlumat yayılmışdı. Hətta bu hal sosial şəbəkələrdə də tənqid olunmuşdu. Bəyəm mən bir ovuc böyürtkən yığdım. Belə yiyəcəyəm, nübar eləyəcəm. Bunu mənə cərimə eləyəcəklər. Nə yaxşı. Elə şey yoxdur. Mən inanmıram. Maraqlıdır. Bəs görəsən digər gilə meyvələrin yığılması ilə bağlı hansı cərimələr mövcuddur? Mövzu ilə bağlı hüquqşünas Əkrəm Həsənovla əlaqə saxladıq. Doğrudan da İnzibati Xətalar Məcəlləsinin 257-ci maddəsində meşə fonduna, yəni dövlətin meşə fonduna aid olan ərazidə mal otarmaq, meyvə yığmaq, digər nə bilim, gilə meyvə yığmaq, yəni fərqi yox. Bu inzibati xətadır və cərimələnir. Vətəndaş 600 manata dək cərimələnə bilər. 400 manatdan 600 manata dək. Yəni bu qanun da 2000-ci ildən var. Yəni bu indi çıxan şeydir. Sadəcə tətbiq olunmur da belə deyək. Burada da mühüm məsələ odur ki, yığmaq olmaz ha. Yeməyə qadağa yox. Orada yeyirsənsə də bir yeyirəm. O heç. Yığıb aparırsansa, bax budur. Yəni ki, problem budur əslində. Onun sözlərinə görə İnzibati Xətalar Məcəlləsinin 257-ci maddəsinə əsasən dövlətin meşə fonduna aid olan ərazilərdə mal qara otarmaq, meyvə və ya gilə meyvə yığmaq kimi hallar inzibati xəta hesab olunur və cərimə ilə nəticələnir. Vətəndaşlar bu əmələ görə 400 manatdan 600 manata dək cərimə oluna bilərlər. Lakin ərazidə yerindəcə meyvə və ya gilə meyvə yemək qadağan deyil. Loru dildə desək, yedi var, amma apardı yoxdur.